Bakı Dövlət Universitetində tanınmış bəstəkar, əməkdar incəsənət xadimi Nailə Mirməmmədliyə həsr olunmuş Bu Dünyada İzim Qalacaq adlı xatirə gecəsi keçirilib. Tədbirdə bəstəkarın həyat və yaradıcılığından, musiqi mədəniyyətimizə verdiyi töhfələrdən söz açılıb. Sənət dostları onunla bağlı xatirələrini bölüşüblər. Rektor Elçin Babayev Nailə Mirməmmədlinin Universitetin Mədəniyyət Yaradıcılıq Mərkəzinin rəhbəri kimi fəaliyyətindən danışıb. Onun özünə məxsusluğu ilə səciyyələnən geniş diapazonlu yaradıcılığından bəhs edib. Nailə xanım çox izlər qoyub gedib. Universitetimizə də izlər qoyub gedib. Nailə xanım baba Vəziroğlu ilə birlikdə bizə himnimizi qoydu getdi. Nailə xanım bizə Mədəniyyət Yaradıcılıq Mərkəzində öz əzizlərini qoydu getdi. Gəlin, özümüzə söz verək ki, bizim ailəmizin bir üzvü olmuş Nailə xanımı heç vaxt unutmayacaq. Və mən hətta düşünürəm ki, bəlkə də biz, düzdür, biraz kiməsə yenə də o qədər düzgün yanaşma kimi görünməyə bilər. Hər Nailə xanımın gecəsini hər ildəşdirilir, keçir. Xalq şairi Baba Vəziroğlu, xalq artisti Təranə Muradova bəstəkarın keçdiyi yaradıcılıq yoluna nəzər salaraq xatirələrini bölüşüblər. Gecənin musiqili hissəsində Nailə Mirməmmədlinin əsərləri səsləndirilib. Nailə Mirməmmədli 500-ə yaxın mahnının, xor aranjmanı, alətşünaslıq, musiqi və onun tədrisi haqqında 67 elmi məqalə və fən proqramlarının, 30-dan çox xalq mahnılarının, bəstəkar mahnılarının xor üçün işlənməsinin müəllifidir. Bəstəkar həmçinin hərbi vətənpərvərliyi mövzusunda, Qarabağ müharibəsində qələbəmizə həsr olmuş bir çox yadda qalan əsərlər yaradıb. Hüseyn Cabbarlı, Zahid İbrahimov, BDU Xəbər.